Nərman Nərmanovun oğlu Nəcəfə bitməmiş məktubu. Səsəndirən Fuad Fərəc oğlu. Məktuba keçid etməzdən öncə istəyirəm Nərmanovun oğlu Nəcəf haqqında qısa məlumat verəm. Moskvada anadan olan Nəcəf orta təhsilini burada aldığı müddətdə musiqi ilə məşğul olur, xarici dillərə maraq göstərib alman, fransız, ingilis, rus, türk dillərinə öyrənir, yuxarı siniflərdə isə texnika ilə maraqlanır. Orta məktəbi bitirib Leningrad Hərbi Texniki Tank Məktəbinə daxil olur. Hərbi akademiyada təhsilini davam etdirməyə arzulayan Nəcəf Moskva şəhərindən hərbi xidmətə çağrılır və tağım komandiri kimi xidmət edir. Hərbi xidmətdən muharbəyə yollanır. Ukraynanın Volnovakha şəhərində davam edən ağır döyüşlər zamanı düşmənin üç üstəyərası qara bulud kimi şəhərin üstünü örtür və ertəsi gün əsgərlər həlak olan dostlarını axtararkən Nəcəfin də meydını tapırlar. Stalingradın müdafiəsi uğrunda medalı ilə təltif olunan Nəcəf ölümündən sonra 1-ci dərəcəli Vətən Müharibəsi ordeninə layiq görülür. Qalnaqax şəhərində dəfn olunan Nəcəfin məzarını 1959-cu ildə Nərman Nərmanovun tədqiqatçısı Vəli Məmmədov ziyarət edib və onun məzarının başında axşam olduğu üçün fəner ışığında atası Nərman Nərmanovun ona yazdığı bu məktubu oxuyur. Çünki bu məktubu oxumaq Nəcəfə qismət olmamışdı. 1985-ci il yanvarın 15-də Bakıda Tağıyev teatrında ilk dəfə mənim Nadanlıq piyesim tamaşaya qoyuldu. Həmin günü mən ədəbi işimin başlanğıcı hesab edirəm. Bu gün 1925-ci il yanvarın 28-də həmin hadisədən 30 il keçir. Dostlarımdan bəziləri bunu bilib həmin günü qeyd etmək istədilər. Onlardan telegraflar almışdım. Əlbəttə, əgər ciddi düşünsən, demək olar ki mən heç bir şey etməmişəm. 30 il Bu müddət ərzində bəzi şeylər etməy olardı. Həmin müddəti mənim bu illərdə yazdıklarımla müqayisə etdikdə utanmalı olursan. Digər tərəfdən isə həmin vaxtı təsəvvür etdikdə bütün şəraiti, həyatımın keçdiyi dolambaç yolları nəzərə aldığda bir şeydə təsəkkün tapırsan ki, az da olsa bir iş görülüb. Məni əhatə edən mühit, bu mühitin geriliyi, irəliyə hərəkətindəki ətalət, ətrafımızdakı həyat təzahürlərinə soyuq münasibət, millətlər arasında gedən mənasız çəkişmələr Buradan da doğan istirablar, qan, gözyaşları, yoxsulluq, yalan və bir sıra başqa şeylər bunlar mənə rahatlıq verməyib. Mənim yazdıklarım bütün bunları göstərir. Bəlkə də bu çox sönük, bədilikdən uzaq, bacarıqsızlıqla təsvir olunub. Mənim öz qüvvə və məkanlarım daxilində yazdıklarım göstərir ki, mən bir çoxları kimi ətraf mühitə laqeyd qala bilməzdim. Mənim qəlbim sakit deyildi. Mən istəyirdim və cəhd edirdim ki, bəşəriyyətə heç olmasa bir xeyir verim. Bu və yalnız bu mənə bir qədər təskinlik verir ki, 30 il ərzində ictimai xədadə işləmişəm. Əgər öz işimlə heç olmasa 10 nəfəri həmin xəstəliyə yoluxdurmağa nail olmuşamsa, deməli mən, mənim şuurum o mənada sakit olar ki, mən hədər yerə yaşamamış, bu geniş lakin darsqal dünyada bir qöyüşə tapa bilmişəm. Əziz oğlum Nəcəf Əgər hələ yaşamaq qismətim varsa, mən səni elə hazırlamağa çalışacağam ki, sən bəşəriyyət üçün daha çox iş görəsən, lakin əgər mən əbədi məzarə tək keçməli olsam, təvəqqü edirəm, başqaları üçün daim əzab çəkən atan qədər kiçik bir iş görəsən. Mənim həyatım daim qayğılarla dolu olub. Mən 20 yaşımdan qardaş və bacılarımın ailəsinə baxmış, bu 30 ildə 11 adam tərbiyə etmişəm. Onlardan 8 qızı ərə vermiş, qardaşımın 3 oğlunu öz maaşımla böyütmüşəm. Bütün bunların hamısını icra etdikdən sonra mən yenə də təhsil almağa başladım. 30 yaşında universitetə daxil olmuş, onu bitirdikdən sonra bütün qüvvəmlə qardaşım Salmanın uşaqlarının tərbiyəsi ilə məşğul oldum. Bütün bu işlərdən mən yalnız indi, qardaşımın sonuncu qızı xanımı 1924-cü ildə ərə verildikdən sonra azad olmuşam. Mən bunu 1 il keçdikdən sonra, yəni 1925-ci ildə yazıram. Bütün bunları ona görə yazıram ki, sən məni bəşərlik üçün az iş gördüyüm üçün məzəmmət etməyəsən. Ümid edirəm ki, bu mənada sən öz işinlə mənim amellərimi davam etdirəcəksən. Əziz oğlum, əgər mənim həyatımı araşdırsan, sən əmin olacaqsan ki, mən 1925-ci ilədək başqaları üçün yaşamışam və sonra sonra belə də davam edəcəyəm. Məs belə ictimai fəaliyyətdə mən təskinə tapıram, xüsusilə ona görə ki, hazırda Rusiyadakı quruluş mənim mənəvi aləmimdən uyğun gəlir. Mən insanın insan tərəfindən istismarının əleyhinə Mən bütün varlığımla harda olursam olum köləliyin əleyhnəyəm. Mən bəşəriyyətin tezliklə azadlığa çıxması, nadanlıqdan, hətta köləlikdən azad olması yollarını axtarırdım. Mən sosial-demokrat idim, lakin bu təşkilat getdikcə daha çox idealdan uzaqlaşır. Mən baş əvliklərin proqramına xüsusi inamla qəbul etmişəm, belə ki mən bunda öz məramımın dünyada köləliyin məhvinin həyata keçməsini görürdüm. Bəlkə də sən bu sətrləri oxuyan vaxt boşivizm olmayacaq. Anzoboy deməyə ki, boşevizm lazım deyil. Bu ona dəlalet edəcək ki, biz onu qoruya bilməmişik, ona lazımı qiymət verməmiş, işimizə pis yanaşmışıq, açıq demək lazımdır. Biz əldə etdiyimiz hakimiyyətdən o qədər təkcəbbürlü olmuşuq ki, boş işlərlə və çəkişmələrlə məşğul olaraq əsl işdən buraxmışıq. Hakimiyyət soxlarını qoruyur. Belə də oldu. Hakimiyyət bir çox görkəmli işçiləri qorurdu. Onlar nəhəng bir dövlətin müqəddəratını öz əllərinə almaq və diktator olmaq qərarına gəldilər. Bu ilk zamanlarda zəruri idi, lakin indiyə də bu vəziyyətə davam etdirmək bolşevizmi suquta aparmaq demək idi. İndi mən bu sətirləri sənə yazarkən iş o yerə gəlib çatdı ki, Lenindən sonra özlərini onun qanuni varisləri adlandıranların dövləti idarə etməyi bacarmamaları nəticəsində əmələ gəlmiş böyük noksanlarımız barədə kommunistlər öz aralarında da danışa bilmirlər. Bütün bunlar haqqında sən mənim mərkəzi komitəyə yazdığım geniş məruzəmdən biləcəksən. Bu məruzədən sənə çox şey aydın olacaqdır. Həmin məruzədən sənə bəlli olacaqdır ki, bir çoxlarının cəsarəti çatmadığı, öz vəzifə və hakimiyyətlərini itirəcəklərindən qorxaraq susduqları şeylər haqqında sənin atan danışmaqdan çəkinməyib. Mənim əziz necəfim, hakimiyyət dalınca qaçma. Çünki o adam körlüyür. Əgər sən adamı tanımaq, onun bütün daxili aləmini bilmək istəyirsənsə, həmin adamı bir müddət vəzifə başına qoy. Həmin adam bütün bacarıqlarını və nöqsanlarını biruza verəcək. Buna görə də əgər sən kütlənin müvəffəqiyyətə aldatmadan öz arxanc aparmağa hazır deyilsənsə, yaxşısı budur, bu işdən imtina elə. Sənin hakimiyyət başında qalmağını labüd hesab edirlərsə, sənə inanırlarsa və bu inanma ilə əlaqədar ümumi işə müəyyən mənfət verəcəksənsə, onda imtina eləmə. Əgər sən zərrə qədər də olsa hiss etsən ki, səni seçməyə kimsə məcbur eləyir, onda imtina elə. Əks halda sən, nəyinkü kütlənin, hətta öz qarşında da ləyaqətini itirərsən. Hər dəfə dərk edəndə ki, səni hakimiyyətə qabiliyyətin üçün deyil, məcburən təyin ediblər, onda sən daim vicdan əzabını çəkəcək, öz mənliyini təkcə kütlə qarşısında deyil, hə belə öz qarşında da itirəcəksən. Sənin dünya görüşündəki sonrakı pozulma məhz burdan başlayacaq. Bu ictimai xadimin həyatında ən qorxulandır. Bütün bunlara o vaxt özmək olar ki, Sən sərbəst həyata hazır olasan. Bu nə deməkdir? Sənə aydın olmaq üçün mən öz həyatımdan misal gətirmək istəyirəm. Sən artıq bilirsən ki, mən 30 yaşında Kamal attestat imtahanı vermişəm ki, universitetə daxil olum. Lakin sonra mən hara daxil olum sualı qarşısında durdum. Həyatımın bütün şəraiti və yaşım məcbur edirdi ki, tezliklə universitet təhsili alım. Ona görə də elə fakültə seçmək lazım idi ki, az vaxt tələb eləsin. Mənim qarşımda belə bir sual dururdu. O vaxtlar Asan fakulte hesab olunan, hüquq fakültəsi yoxsa 4 il oxumaq lazım olan təbiət fakültəsi. Həmin fakültələri bitirdikdən sonra ayrı-ayrı şəxsiyyətlərdən və idarələrdən asılı vəzifədə düşmək olardı. Ona görə də mən onlardan imtina edib tibb fakültəsinə daxil oldum ki, həyatımda başqalarından az aslı olum. Bu bir səbəbi idi. Bəs digər səbəbim nə idi? Sənin nənən və mənim anam Həlimə ürək yumşaq, sadə qadın idi. O ehtiyacı olanlara yardım edir, xəstə qonşulara qayğı göstərir, bir parça çörəyini belə onlarla bölüşürdü və s. Uşaq yaşlarından mən bütün bunlar görürdüm və bunlar mənə təsir eləyirdi. Ona görə də müddətinin uzun olması və çətinliyinə baxmayaraq tibb fakültəsində oxumağı qərar aldım ki, ayrı-ayrı şəxsiyyətlərdən və idarələrdən asılı olmayıb daha artıq mənəvi zövq alım. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Videom xoşunuza gəldisə bəyənə, dostlarınızla paylaşa və kanala məmnun ola bilərsiniz. Həmçinin fəaliyyətimin davamlı olmasını istəyirsinizsə, videonun açıqlama hissəsində qeyd olunan linkə daxil olaraq mənə dəstək ola bilərsiniz. Təşəkkür edirəm.